EASMTK adlı tikinti şirkəti bir ilə yaxındır ki, hündür mərtəbəli bina inşa etməyinə baxmayaraq, Fövqəldə Hallar Nazirliyi tərəfindən aparılan araşdırmalar zamanı tikintinin qeyri-qanuni aparılması müəyyən edilib. Fövqəldə Hallar Nazirliyi MTK rəhbərliyini şəhərin mərkəzində tikinti normativlərini pozmasına görə cərimə etməklə yanaşı xəbərdarlıq da edib. Sürət efirə getdikdən sonra həm qaldırıcı kranla bağlı, həm də tikinti ərazisində təhlükəsizlik tədbirləri görülüb, amma təhlükə hələ də davam edir. İzləyək. Övladları 177 saylı məktəbdə təhsil alan valideynlər şikayət etdi. Biz də məktəbə tikinti şirkətinin yaratdığı təhlükə barədə sujet verdik. Məktəb rəhbərliyi tərəfindən dəfələrlə tikinti şirkətinə edilən müraciətlərə baxmayaraq, EASMTK bu vaxta kimi yüzlərlə insanın həyatının təhlükədə olmasını ciddiyə almırdı. Bir həftə öncə EASMTK-nın 177 saylı məktəb üçün böyük təhlükə yaratması ilə bağlı məlumat vermişdi. Sujet efirə getdikdən sonra tikinti şirkəti daha çox ərazidə təhlükə yaradan qülləri kranla bağlı deyil, tikintinin davam etdirildiyi binanın ətrafında təhlükəsiz tədbirlərin görülməsi üçün çətirlənmə zolağı yaratmaqla kifayətlənib. Bəli, qorxuram. Niyə qorxursan? Çünki məməmiz də deyir ki, orada durmayın, başınıza nəsə düşər. Dostumuzun başına daş düşüb burada. Düşüb? Sən sev şagirdini? Dur be. Haradan düşüb? Burada. Adı nədir o daş düşən şagird? Dəniz. Və necə olub düşüb? Necə burada oynayanda başına düşüb. İndi haradadır o uşaq? Sinifdə. Nə vaxt düşüb? Fövqəladə Hallar Nazirliyinin tikinti təhlükəsizliyə nəzarət agentliyi tərəfindən dərhal tikinti ərazisində yoxlamalar aparılıb və müəyyən edilib ki, tikinti normativləri təkcə üç qaldırıcı kran vasitəsilə deyil, eyni zamanda tikilməkdə olan binanın ətrafında təhlükəsizlik tədbirlərinin görülməməsi ilə də pozulur. Sizdən məlumat daxil olan kimi biz tikinti ərazisinə yaxınlaşdıq və məlum oldu ki, təhlükəsizlik qaydalarının tam əməl olunmur. Tərəfimizdən göstəriş verildi şifahi olaraq təhir çəkildi ora, hal-hazırda görürsünüz, sətir çəkilibdir və bəzi təhlükəsizlik tədbirləri artırıldı. Tərəfimizdən nəzarətdə saxlanılır bina və tərəfimizdən bu gündə bir göstəriş verildi ki, çəpərin üstünə əlavə ora sədd vurulacaqdır ki, yuxarıdan gələn hər hansı bir tikinti materialı olsun, tikinti tullantısı olsun ki, məktəb arasını tökülməsin. Fövqəladə Hallar Nazirliyinin səmərəli işlərin təhlükəsiz görülməsi və davam edən nəzarəti Dövlət Agentliyi tərəfindən aparılan araşdırmalar zamanı EASMTK-nın istifadəsində olan qaldırıcı kranın istismar müddətinin başa çatması müəyyən edilib. Amma həm bu kran qeyd etdiyim kimi normativ istismar müddətinin bitdiyi üçün diaqnozun keçirilməlidir və tərəfimizdən həmin işlərin icra olunması yerinə yetirilmişdir. Həmin yük qaldıran kranın məktəbə yaratdığı təhlükə ilə bağlı tədbir görülüb. Qeyd olunan ünvanda tərəfimizdən bağış keçirildi. Həmin kranın fırlanma nöqtəsinə, yəni yükün sağ və sol istiqamətdə fırlanma hərəkətinə kənar çıxdığı müəyyən edildiyindən həmin qolun fırlanmasına məhdudlaşdırıcılar quraşdırıldı və məktəb ərazisində fırlanmağın qarşısı alındı. Tikinti şirkətinin 177 saylı məktəbə yaratdığı təhlükə aradan qaldırılsa da, hazırda tikilməkdə olan hündür mərtəbəli binanın sözgedən ərazidən keçən sakinlərə böyük təhlükəsi var və hər an bədbəxt hadisə baş verə bilər. Çox böyük təhlükədir. Əlbəttə məktəbin qabağında kran qaldırıblar. Açdım o bütün məktəb uşaqları hamısı. Yəni fəhlələrdir, uşaq çıxır burdan. Qorxmursunuz oradan başınıza nəsə düşə bilər? Əlbəttə ki, qorxuruq. Tədbir görülməlidir, əlbəttə ki. EASMTK-dan təəssüf ki, yenə də mövzu ilə bağlı münasibət öyrənə bilmədik. Görünən odur ki, bu tikinti şirkəti üçün insan həyatı onun gördüyü işdən heç də önəmli deyil. Görünən dağına bələdçi. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər.